Astara'nın çay sahələrində bu il hava şəraiti ilə bağlı yığın bir neçə gün geciksə də məhsuldarlıq fermerlərin ürəncidir. Belə ki, 5 illik kollardan hər hektara 2 ton çay yarpağı yığılır. Daha çox yaşlı olan keyfiyyətli kollarda isə məhsuldarlıq 4-5 tona qədər çatır. Bu illəri əlverişli hava şəraiti və sahələrə göstərilən aqrodemik qayğılıq artıq öz bəhrəsini verir. Sahalara baxırıq, bol məhsulumuz var. İnanırıq ki, bu illəri olması olacaq və bu da əhalinin gözərinə köməkli göstərəcək. Əvvəlki illərdə olduğu kimi bu il də yığım əsasən əllə aparılır. Məhsuldarımız yaxşı idi. Taza yarpaqları yığırıq. Yağım, birinci yığım, birinci yağımdı. Beş nəfərə bir 200, 300 kq çay veririk, təb dil veririk. Yay aylarında sahələrin suvarılması ilə bağlı çətinlik olmayacaq. Bunun üçün kifayət qədər su ehtiyatının olduğu bildirilir. 1-ci dərin başa çatdıqdan sonra 2-ci dərinə yaxın inci belə əgər qoraqlı kessə. E, ulu öndərimizin gözəl bir yadıyar var bu Qəbə səvədliliyində Luayn suan barı. Böyük su ehtiyatımız ehdiy var orada. Aqrotexniki qulluq və hava şəraiti qaydasında olarsa, Astaranın çay sahələrindən 4 dəfə bol məhsul yığılması gözlənilir. Yığılmış çay yarpaqları isə rayondakı 3 əməl müəssəsinə müqavilə əsasında təhvil verilir. Bildirərək ki, ötən il Astaranın çay plantasiyalarından 308 ton yaşıl çay yarpağı yığılıb. Məmməd İrsayev, İcran Şükurov, Astara